Tamamen nərməmərimə sizinlə 6-cıdan mövzu 1-7 testinə izahımı paylaşacağım. Başlayalım izaha. Hansı Azərbaycan üçün endemik növ deyil? Burada Xəzər suyudur. Niyə? Çünki Xəzər suyu Azərbaycan üçün yox, Xəzər dənizi üçün endemik növdür. Ölçüsü 0,3 mikrometr olan cisim işıq mikroskopunda 24 mikrometr görünür. Yəni 24-ü böləndə 0,3-ə cavab edir 800. Bu nə deməkdir? Yəni cisim, baxdığımız əşya 800 dəfə böyümüşdür. Okulyarda 10 yazılmışdırsa, obyektiv neçə yazılacaq? Bizə deyir ki, okulyar vursun obyektiv bərabərdir böyütmə dərəcəsi. Böyütmə dərəcəsi 800-dür. Deməli, okulyarda 10-dursa, obyektiv də olacaq 80. Cavab C-dir. Sonra yanlış ifadəni seçin. Dəstə yalnız heyvan somatikini xarakterizdir. Bu doğrudur. İki qat adlarında ikinci söz növü bildirir. Yanlışdır. İki söz yox. İki söz birlikdə növü bildirir. Dörd. Hansı xüsusiyyət yalnız bir aləm üçün xarakterizdir? Avtotrof qidalama göbələklərdən başqa hamısında var. Aktiv hərəkət göbələklərdən başqa hamısında var. Yalnız cins çoxalma. Ümumiyyətlə bu heç bir aləmdə yoxdur. Yalnız cins çoxalma. Yalnız qeyri-cins çoxalma. Bu da iki aləm üçün xarakterizdir. Göbələklər və bakteriyalar və yalnız pasiv hərəkət. Bəli, bu yalnızca göbələklər üçün xarakterizdir. 5. Canlılar sistematikasında növ sayı artır istiqamətdə hansı oxşarlıq artır? Hüceyrə səviyyəsində təbii ki, azalacaq. Deməli, növ sayı artırsa, deməli, burada növdən aləmə doğru getməkdən danışırıq. Bəli, bu aləmin nümayəndələrində artıq hüceyrə səviyyəsində fərqliliklər vardır. Yəni, məsələn, deyirik ki, ibtidai ali bitkilərdə hüceyrə mərkəzi yoxdur. Düzdürmü? Amma ibtidai bitkilərdə var. O da bitkidir, bu da bitkidir. Artıq hüceyrə səviyyəsində, orqanoid səviyyəsində fərqlilik oldu. Toxuma səviyyəsində yenə də onun kimi oxşarlıq azalacaq. Çünki növ olaraq, yəni ən aşağıda olan fərdlər bir-birindən daha çox oxşuyur. Toxuma səviyyəsində, yəni azından hansı toxumaların üstünün təşkil etməsi və s. bir-birindən fərqlənir. Moleküler səviyyədə yenə bir-birindən fərqlənəcək. Yəni, necə misal üçün, əzələdə bizim molekullarımız var, əzələ liflərimiz var. Düzdürmü? Məsələn, belə deyək də, inək ətdə yeyirik, qoyun ətdə yeyirik, balıq ətdə yeyirik, toyuq ətdə yeyirik, ət dediyimiz hamısı əzələdir və onlar bir-birindən fərqlənirsə, deməli, onların kimyəvi tərkibi fərqlidir ki, bir-birindən fərqlənəcək. Davam edirik. D bəndi aləm səviyyəsində oxşarlıq. Bəli, aləm səviyyəsində oxşarlıq artacaq. Yəni, aləmin xüsusiyyətləri əsasən, misal üçün, aktivdir, əsasən, avtotrofdur və s. oxşarlıq, bəli, tamamilə doğrudur, artacaq. Hansı üç hissədən ibarət deyil? Lupa üç hissədən ibarətdir. Çərçivə, dəstək və bir ədəd böyütücü şüşə. Okulyar üç hissədən ibarətdir. Bir çərçivə, iki böyütücü şüşə. Obyektiv 3 hissədən ibarət deyil. Baxış borusu 3 hissədən ibarətdir deyə bilərik. Yəni necə? Tubusun yuxarısında, okulyar aşağısında obyektiv, əşya kürsü, bəli, bu da 3 hissədən ibarətdir deyə bilərik. Əşya kürsünün özü və onun üzərində olan iç ədəd saç. Amma obyektiv 3 hissədən ibarət deyil. Bir işıq mikroskopunda ən azı 3 obyektiv olur. 3 dənə obyektiv olur. Və hərəsinin mütləq şəkildə çərçivəsi və bir neçə bölücü şüşə olanda görür obyektiv gəlir neçə hissədən ibarət olmuş olur. Düzgün olmayan variant seçin. Buradan bunu deyəcəm ki, bu F bura yanlış olmuşdur. Yəni sizin şərti deyəcək ki, bura F-ə düşüb. Düzgün olmayan variantı seç. Boz canavar növdür, iki sözdür, doğrudur. Məməlilərdə gözlər başın ön tərəfinə yerləşir. Bu yanlışdır. Gözlər başın ön tərəfinə yerləşməsi bu, primatlar üçün xarakteristikdir. Bunu əksər yoldaşlar qarışdırır. Delfini və ya balinanın gözünün qabağına gətirir və onu saxlayın yadda ki, balina da gözlər başın yan tərəfində yerləşir. Primatlar 5 barmaqlıdır, doğrudur. İnsan daxil olduğu tip xordalılar tipinin bütün nümayəndələrində ontogenezin müəyyən müddət dövründə xordalı bəli. Və deyirik nə yoldaşlar? Baxırıq, hər hansı bir taksonun adına, yəni misal üçün insan hansı sinif var ki, məməlilər sinifini. Məməlilər sinifində İstisna nümayəndə yoxdur ki, balasının südlə bəsləməsin. Yəni, hamısı balasının südlə bəsləyir. Amma digər ortaq xüsusiyyətlər var. Tük örtüyü, dişlərin xüsuslaşması, diafraqma və s. bunların hamısında istisna var. Mimikdə əzələ yalnız bir dəstə üçün xarakterikdir. Bəli, məhz insanın daxil olduğu primatlar dəstəsində, yalnızca primatlar dəstəsində mimiki əzələlər mövcuddur.
8 ömür boyu böyüyən canlılar əsasən bir hərəkətdir və qidalanır. Ömür boyu böyüyən canlılara 3 aləm aiddir. Bitkilər, göbələklər və bakteriyalar. Və burada üstünlük təşkil edir. Növ sayı müxtəlifliyinə görə, növ sayına görə üstünlük təşkil edən aləm bitkilər aləmidir. Yəni göbələk və bakteriyalardan növ sayı çox azdır. Bitkilərdə, yəni göbələk və bakteriyaların cəminin 10 dəfə bəlkə də daha çoxdur bitkilərin növ müxtəlifliyi. Buna görə də ömür boyu böyüyən canlılar əsasən deyəndə bitkilərdə çox xüsusiyyətlər götürmək bizə kifayət edir. Bitkilər də deməli hərəkət edir əsasən passiv və qidalanır əsasən aktiv yolla. Soğan pərdəsi preparatı hazırlayarkən hansı avadanlıqlardan istifadə olunur? Biz soğan pərdəsi hazırlayanda əşya şüşəsi üzərinə əvvəlcə pipet vasitəsilə bir damcı su damdırırıq. Ondan sonra onun üzərinə deməli pinset vasitəsilə soğan pərdəsini qoyuruq. Ondan sonra preparat iynəsi ilə düzəldirik ki, qırışı altında hava boşluğu və s. qalmasın. Ondan sonra təzədən üzərinə pipet vasitəsilə bir damla yod damdırırıq və üzərini örtük şüşəsi ilə örtülüyük. Burada bəzi yoldaşlar səhifdən su ilə götürür. Ona görə şərtə diqqət etmək lazımdır. Soğan pərdəsi hazırlayarkən avadanlıqlardan su avadanlıq deyil. 10 zəhərli ot. Zəhərli ot burada dırnaqda yazılmışdır. Mən tərcüməsini demək istəyir. Zəhər virus deməkdir. Ot da botani deməkdir. Botani. Yəni, belə deyək, bu tərcümələrdən də bizə sual düşür. İstəyir mikrofon, siyatrin olsun və s. Ona görə tərcümənin hamısını bilməliyik və dırnaqda yazılırsa bu bizdən 99% halda tərcüməsini soruşur. Tərcümə soruşur. İzah bu qədər. Növbəti izahdan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar.